Naxçıvan Muxtar Respublikası da daxil olmaqla Azərbaycanda fəaliyyət göstərən 24 dini icmanın balansına minik avtomobili verilib. AzXəbər.com xəbər verir ki, bunu onanın sorğusuna cavab olaraq Mənəvi Dəyərlərin Təbliği Fondunun icraçı direktoru Mehman İsmailov deyib. O bildirib ki, dövlət tərəfindən dini icmalara daim diqqət və qayğı göstərilir. Mütəmadi olaraq Cənab Prezidentin sərəncamları ilə dini konfessiyalara maliyyə yardımları ayrılır. Stat: Bu humanist siyasətin məntiqi davamı olaraq Prezident Cənab İlham Əliyevin Azərbaycanda dini icmaların maddi-texniki təchizatının yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında 11 sentyabr 2018-ci il tarixli 470 nömrəli sərəncamı ilə Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin tabeliyində Mənəvi Dəyərlərin Təbliği Fonduna 400 min manat vəsait ayrılıb. Ayrılmış vəsait əsasında 24 ədəd Xəzər və 2 ədəd Nazlifan markalı avtomobil alınıb və bu avtomobillər Naxçıvan Muxtar Respublikası daxil olmaqla Azərbaycanda fəaliyyət göstərən 24 icmanın balansına verilib. Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın aprelin 20-sinə təyin etdiyi mitinqlə bağlı müraciətinə cavab verib. Onanın məlumatına görə Bakı Şəhər İcra Hakimiyyətində müraciətə baxılıb və Milli Şuranın Yasamal rayonu İdman Sağlamlıq Kompleksinin stadionunda mitinq keçirilməsinə razılıq verilməyib. Bununla bağlı təşkilatçılara məlumat verilib. Perunun keçmiş prezidenti intihar etmək istəyib. Polis əməkdaşları Perunun keçmiş prezidenti Alan Qarsiyanı evində həbs etmək istəyərkən sabiq dövlət başçısı intihara cəhd edib. Report xəbər verir ki, məlumatı Reuters yerli polisə istinadən yayıb. Sabiq prezident korrupsiyada ittiham olunur. Azərbaycanda əmtəlik neft və qazın istehsalı artıb. Bu ilin birinci rübündə Azərbaycanda xam neftin əmtəlik hasilatı 9,7 milyon ton, bu da 2017-ci ilin 3-cü rübü ilə müqayisədə 0,4% çoxdur. Dövlət Statistika Komitəsindən ONAya verilən xəbərə görə, hesabat dövründə ölkədə əmtəlik təbii qazın hasilatı isə 6 milyard kub metr təşkil etmişdi. Bu da 36% artım deməkdir. Moskva hesab edir ki, Bakı və İrəvan arasında Dağlıq Qarabağ münaqişəsinin nizama salınması ilə bağlı son razılaşmalar kağızda qalmayacaq. Publika AzXəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov deyib. Lavrov qeyd edib ki, aprelin 15-də Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirliyi rəhbərlərinin görüşünün nəticələri Bakı və İrəvanın razılaşmaların kağız üzərində qalmasında maraqlı olmadığını deməyə əsas verir. Rusiya Xarici İşlər Nazirliyi rəhbərliyi Moskvanın razılaşmaların reallaşdırılmasına kömək edəcəyini açıqlayıb. Prezident Dövlət Təhlükəsizliyi Xidmətinə yeni səlahiyyət verdi. Telekommunikasiya şəbəkəsinə qoşulmaqla qanunsuz beynəlxalq telekommunikasiya xidmətlərinin təşkili ilə bağlı cinayət işləri üzrə ibtidai istintaq Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən aparılacaq.